Salam dostlar, Jetor Azərbaycan avtosalonundan sizi salamlayıram və gördüyünüz bu avtomobili artıq bir həftə öncə təqdim etdik. Elə bu zalda möhtəşəm bir təqdimat oldu. Jetor Traveler avtomobili. Bu avtomobil Jetor T2 kimi tanınır. Mən açıq şəkildə desəm, Defender'in Çin versiyası və çox möhtəşəm bir avtomobildir. Avtomobilin içərisi ilə, çölü ilə sizi hər tərəfli tanış edəcəyik və bu avtomobilin üstünlüklərini, xüsusiyyətlərini də deyə biləcəyik. Biz sözün düzü bir yarım saat olar buradayıq. Artıq 8 nəfər gəlib avtomobilə baxış keçirib, maraq göstərir. Artıq sifarişlər də var. 8 demişkən, bu avtomobil 8.8 litr yanacaq sərf edir 100 kilometrə və avtomobil 2.0 mühərrikə malikdir. Avtomobilin o qədər gözəl xüsusiyyətləri var ki, bunların hamısını elə əzbər yadda saxlamaq olmur, amma Jetor avtosalonda lövhə vurulub. Mən buradan çox vacib şeyləri diqqətinizə çatdıracağım. 254 at gücünə malikdir, tam ötürücü, eyni zamanda 5 nəfərlik oturacaqdır, 360 dərəcə kamera görüntüsü və 3D format, bunu qeyd edeyim. Arxa və qabaq park sensorları var, eyni zamanda ön oturacaqların qızdırılması və soyudulması, 4 istiqamətdə elektrik tənzimləyən yaddaş sürücü oturacağı, bir çox gözəl xüsusiyyətləri var, ABS sistemi əsas odur ki, var, klimat kontrol, start-stop, açarsız daxil olma, pult açar buradadır. Bu özü bir sənət əsəridir, gözəl bir quruluşa malikdir. Ötürücü qutusu, geniş bir monitor var, idarə etmə paneli, sükan başdan ayağa elektronikaya köklənib. Təbii ki, panorama lükdür. İşıqlandırma sistemində adətən LED işıqlardan istifadə olunur. Arxada da bu var. Təbii ki, göz çıxardan yox, standarta uyğun LED işıqlardan istifadə olunur. Ön faraları da yəqin ki, görürsünüz. Və buyurub müraciət edə bilərsiniz. Aşağıda biz əlaqə vasitələrini sizə təqdim edirik. Babək prospektində Aspetrolla təxminən üz-üzə düşür. Biraz üzü şəhər istiqamətə gedəndə, biraz qabağa getməlisiniz. Yolun sağında şəhər istiqamətə gedəndə. Gəlin avtomobillə tanış olun, test yürüşlərinə qatılın və özünüz bu rahatçılığı yaşayın. Qiyməti biz 58 min manat deyirdik, amma rəhbərlik 100 manat da indirim edib, 57.900 manat. İndi sifariş versəniz, aprel ayında maşın artıq sizə təqdim olunacaq. Jetor əsl səyahət maşınıdır. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.